musiqi İkinci Qarabağ müharibəsində qəhrəmancasına şəhid olmuş Cəfərov Ayxan Ərməxan edilir. İstəmirəm görüm gözündə yaşlar, qara göymə nə də qara ağlama. Tabutumu beşi kimi yırğala, ana mənə lay lay denən ağlama. Bu da mənim talimdi ayana, qurban olum çəkmə belə dərdli ah. Gözlərimdən çox öpərdi ayana, sən öptüyün gözlər yumdu Allah. Sizi unutmarıq biz heç zaman, bu vətən yolunda siz olduz yalan. Ən uca zirvəyə ucaldı Kahraman Ayxan. Sizi unutmarıq biz heç zaman, bu vətən yolunda siz olduz yalan. Ən uca zirvəyə ucaldın qardaş, şəhid oldun bir git Kahraman Ayxan. Vətən üçün yandırdım canı otda, şəhid Ayxan qaldı tarixdə yadda. Hər bir dərdin çarəsi var ayana, bala dərdi sağalmaz bu həyatda. Bu da mənim talimdir ayana, qurban olum çəkmə belə dərdli ah. Gözlərimdən çox öpərdin ayana, sən öptüyün gözlər yumdu Allah. Sizi unutmarıq biz heç zaman, vətən yolunda siz olduz yalan. Ən uca zirvəyə ucaldın qardaş, şəhid oldun bir git Kahraman Ayxan. Sizi unutmarıq biz heç zaman, bu vətən yolunda siz olduz yalan. Zirvəyə ucaldın qardaş, şəhid oldun bir git Kahraman Ayxan. Sizi unutmarıq biz heç zaman, bu vətən yolunda siz olduz yana. Ən uca zirvəyə ucaldın qardaş, şəhid oldun İki Kahraman.